Kanalımıza müraciət edən Yevlax rayon sakini Natəvaz İsfəndiyarova bildirir ki, rayon sakini Ramil Cəfərquliyev 16 yaşlı qızı Asil İsfəndiyarovanı zorlamışdır. Hazırda həbs olunan Ramil Cəfərquliyevin qohumları pul qarşılığında ona açılmış olan cinayət məcəlləsinin 150-ci maddəsini 151-ci maddə ilə əvəz ediblər. Vətəndaş bununla bağlı baş prokurorluqdan kömək istəyir. Özünüzü təqdim edin. İsfəndiyarova Natəvan Silahlı qızı. Nədir? Nədir sizin probleminiz? Bizim problemimiz ana 16 yaşında mənim kızımı İsfəndiyarova Asiyyəli, Cəfər Qulev Ramil, Arif oğlu zorlanmış. İndi tutuqlar oğlanı işe baxırmır. Maddəni dəyişiblər. 150 maddəni ilə 151. Puldan qoyulan basıq reis polis işe baxmır, təhqiqatçı. Mənim şikayətim onlandı. İndi bizi qorxuzlar, oğlunu öldürdürəcəm, oğlanı götürdürəcəm. Oğlanın qardaşları həyat yoldaşı. Ümumiyyətlə, kızınızı zorlayan şəxsin kimliyi bəllidir? Bəli, bəli. Kimdir? Cəfər Quliyev Ramil Arif oğlu. Hal-hazırda çəhərdədir, türmədədir, maddəsini azaldıqlar. Yəni bu işlə bağlı həbsidir? Şikayətim var bu işlə bağlı ki, bu işə təzdən baxılsın. Oğlum müharibəlidir, oğlumu deyirlər öldürdürəcəyim, bir dənə övladım var. Onları oradan göstərəcəyim, biz qorxu içində yaşayırıq. Evimizə daş atırlar, baskın eləyirlər belə. Qorxumuzdan yaşaya bilmirik. Hansı resmi qurumlara müraciət eləmişsiniz? Yevlax polis, Yevlaxların polis şöbəsinə müraciət eləyirik, baxmır. Polislər onların adamıdır, puldan qoyundan basıb. Hələr Yevlaxın rəisi deyir ki, sizə 18-ci maddiyinin iş düşür. Baş prokurorluqdan sorğumuza cavab olaraq bildiriblər ki, hazırda Ramin Cəfərquliyev həbs olunub və ona qarşı cinayət məcəlləsinin 150-ci maddəsi ilə cinayət işi başlanılıb və istintaq hərəkətləri davam etdirilir.